Salam hörmətli müştərilər, hər vaxtınız xeyirli olsun. Abşeron rayonu Qobu qəsəbəsində ideal variant. Məsafə olaraq yoldan 150 metrəlik məsafədə. Həm evin, həm də çıxarışın sənədi kupça. Yeni satışa çıxıb, evlə sizi tanış edib, maraqlanan şəxslər də profildə olan nömrə ilə əlaqə saxlayar. Belə bir gözəl evimizin işığı, qazı, suyu, bütün kommunal xəttləri yerində. Demək olar ki, mini villa. Sot yarımın üzərində tikilmiş, özü üçün tikilmiş bu ev yeni satışa çıxdı. 2 maşınlıq həyəti var. Ev tam qoşa daşda, kürsülü evdir. 4 daş kürsüdədir. Evin daxili ilə sizi tanış edək. Gözəl işıqlı evimizin 2 otaq, girən kimi sağda belə bir sanitar qovşağıdır. Normal ölçülərə məxsusdur. Koridor sistemlidir. Avtomatları, elektrik xəttləri hamısı yer laminat. Bütün pəncərələri işıqlı və qoşa daş. Sağ tərəfdə belə bir yataq otağı, ölçüləri normaldır. Pəncərələri dediyim kimi işıqlı və öz həyətinə baxır. İrəlidə sağ tərəfdə yenə də yataq otağı, ölçüləri normaldır, işıqlıdır, pəncərəsi genişdir. Və mətbəx studiya. Mətbəx studiya. Dediyim kimi, yəni tam əhatə olunan qoşa daş, ideal tikinti, kəmərli, kombi xəttləri çəkilib, sot yarımın içində və hər iki sənədi çıxarış olan, kupça olan bu evimiz yeni satışa çıxdı. Qiymət isə 40 min manatdır. Maraqlanan şəxslər profildə olan nömrə ilə əlaqə saxlasın. Yeni torpaqlarla və yaxud evlərlə maraqlananlar da əlaqə saxlasın. Sağ olun, sağlıqla qalın.